Rusya heç vaxt belə münasibətlə bölgədə uzun müddət qala bilməz və inşallah onların dalından təpik vurub buradan qovacağıq. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamu Emindir. Bugünkü qonağım isə Polkovnik Üzeyir Cəfərovdur. Üzeyir bəy, xoş gördük sizi. Hər vaxtınız xeyir, Şamu bəy. Sizi və hörmətli izləyiciləri də salamlayıram. Təşəkkür edirəm. Üzeyir bəy, son günlər gördüyümüz kimi artıq Qarabağda qanunsuz erməni silahlı dəstələri fəallaşıblar. İki gün öncə bilirsiniz ki, Kəlbəcərə gedən avtomobil karvanına atəş açdılar. Dünən isə qanunsuz erməni silahlı dəstələri snayper atəşi nəticəsində əskərimiz Həmzəyev Əfqan Bəhramoğlunu şəhid ediblər. Allah rəhmət eləsin. Amin. Üzeyir bəy, Qarabağda son günlər nə baş verir? Bu qanunsuz erməni silahlı dəstələrinin fəallaşması nədən əvvəl gəlir? Biz bir müddət bundan əvvəl də hörmətli izləyicilərlə təmasda olanda belə bir fikir səsləndirdik ki, nə qədər ki Rusiya sülh məramları üzərinə düşən vəzifəni icra etməyəcəklər, belə faciələr çox olacaq. Və biz proqnozlarımızda və fikirlərimizdə yanılmadıq. Ona görə ki, həqiqətən də Rusiya sülh məramları bilərəkdən, yəni bu vəziyyəti yaradırlar. Bu vəziyyət Moskvaya, rəsmi Moskvaya sərf eləyir. Onlar burada erməni kartından sadəcə öz məqsədləri çirkin və xain məqsədlərinə nail olmaq üçün istifadə edir. Mən başa düşürəm ki, indi bizi izləyən bu Rusiya sevərlərin yenə də təzyiqi qalxacaq. Mən bunu dəfələrlə demişəm. Mən sadəcə olaraq onlardan çox xahiş eləyərdim ki, onlar həmin o Goranboydan dünyasını dəyişən əskərimizin doğmalarının gözlərinin içinə baxa bilsinlər və özlərində qeyrət və cürət tapıb onların o suallarına cavab versinlər. Bu baş verməyə bilərdimi? Əlbəttə ki, baş verməyə bilərdi və baş verməməlidir. Hələ bundan sonra da çox hadisələr baş verəcək. Ona görə ki, Rusiya bölgəyə tamam başqa niyyətlə, tamam başqa məqsədlə gəlir. Bunlar üçün nə qədər vəziyyət gərgin olsa, bir o qədər yəni rahatçılıqdır. Bunlar üçün nə qədər çox qan axsa, bir o qədər özlərinin varlığını sübut etmək üçün bəhanələr və imkanlardır. Fikir verin. Hörmətli izləyicilər, yəqin ki, bu prosesləri yaxından izləyən insanlar bilirlər ki, bir neçə gün bundan qabaq Ermənistanın Müdafiə Naziri Rusiyada səfərdə idi. Ardınca həmin o bədnam, deməli, Nikol Paşinyan Putinin qonağı oldu və Putindən təlimatlar aldı. Eyni zamanda, deməli, Rusiya, Ermənistan və Azərbaycan dini rəhbərləri görüşdü. Bilirsiniz bunlar nədən ötürüdür? Noyabrın 8-inə 2 həftədən bir qədər çox vaxt qalır. Rusiya hesabat hazırlamalıdır, hesabat doldurmalıdır ki, bir neçə səhifədən gör bunlar çox böyük bir belə deyək, qəhrəmanlıqlar göstəriblər bu bir il ərzində. Bir gör bu fikir verin. Heç bir fəallıq yox idi da, son vaxtlar bunların Bəli. Fəallığı artıb bu hesabatı doldurmaq lazımdır. İstədiyi anda vəziyyəti gərginləşdirir. Bir müddət bundan əvvəl heç ümumiyyətlə yəni həftələrlə hər hansı bir insidentdən də xəbər yox idi. Amma indi baxın görün. Deməli, bir neçə gün bundan qabaq Azərbaycan Müdafiə Nazirliyinin hərbi polisin avtomobili atəşə tutulub. Azərbaycan Müdafiə Nazirliyi bəyanat verir. Avtomobilin foto və video görüntülərini təqdim edir. Rusiya, Türkiyə birgə monitorinq mərkəzinə müraciət edir. Səs çıxmır. Üstündən iki gün keçəndən sonra Rusiyanın o alqaş, mən bunu təkrar edirəm. Hörmətli izləyicilərdən dəfələrlə üzr istəyirəm. Alqaş hərbiçiləri bir dişsiz bəyanat verdilər. Üstündən iki gün keçəndən sonra. O bəyanatda görün nə deyirlər. O bəyanatda deyirlər ki, kolon atəşə tutulub, biz bu məsələni araşdırırıq. İndi gəl, başa düş ki, bu kolon hardan atəşə tutulub, bu kolonu kim atəşə tutulub. Bilirsiniz, bu yolla bunlar düşünürlər ki, bölgədə uzun müddətə qalacaqlar. Çox üzr istəyirəm, indi efir imkan vermir onlara bir özlərinin kuk işarəsini göstərərdim ki, Rusiya heç vaxt belə münasibətlə bölgədə uzun müddət qala bilməz və inşallah onların dalından təpik vurub buradan qovacağıq. Görün, mən dünən baş verən o faciə ilə əlaqədar Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatını da çox dişsiz bəyanat hesab edir. Azərbaycan Xarici İşlər Nazirliyi bəyanat verir ki, erməni silahlı birləşmələri, deməli, orada Rusiya sülh məramlılarının öz funksiyalarını yerinə yetirməyə mane olur.
bu kadar rezil, bu kadar biyabırsız beyanat mı verirler? El Özüstüya Müdafiə Nazirliği de beyanatında qeyd edilir ki, bu terör Rusya sülhməramlarının fəaliyyətinə kölgə salır. Bilirsiniz, Müdafiə Nazirliği indi bunu deməlidir, amma Xarici İşlər Nazirliyinin beyanatında bu sözü demək, bu bütün bu məsələlərin başında Putin, Şoygu, Lavrov və Ermənistanın cinayətkar rəhbərliyidir yani. Bunun başqa adı yoxdur. Başqa adı varsa çağırsınlar məni, mən onlara sübut edeyim ki, siz gözünüzün içinə qədər yalan danışırsınız. Kimliyindən asılı olmayaraq, Şamov bəy, mənim üçün nə Ceyhun Bayramov, nə Zakir Həsanov, nə digərləri, nə qohumum deyil, nə qardaşım deyil. Onlar sadəcə Azərbaycan rəsmiləridir. Amma Azərbaycan əskərini öz ərazisində, özdə münaqişə bitəndən sonra qətlə yetirmək, şəhid etmək nə deməkdir? Bu sadəcə olaraq bizi xalq kimi bir, belə deyək, bir dövlət kimi təhqir eləmək deməkdir. Ona görə mən bir qədər də emosiyalarıma yəni qapılaraq bu fikirləri səsləndirirəm. Bunlar çox vicdanını, ləyaqətini itirmiş şəxslərdir. Rusiya sülhməramlılarını deyirəm mən. Onların başında duranlar hamısı bu hadisələrə görə cavabdehlik daşımalıdır. Amma özü istəyirəm, siz də qeyd etdiniz ki, Rusiyanın vasitəsiliyi ilə Ermənistanın və Azərbaycanın din xadimləri, ali dini rəhbərləri görüşdülər. Bundan əlavə də bu günlərdə bilirsiniz ki, Minskdə Rusiyanın vasitəsilə Xarici İşlər Nazirliyinin görüşləri keçirilir. Bəs bu Rusiyanın sülh yaratmaq kimi bir imici nədən xəbər verir? Əgər sülh istəyirsə, bəs bu təxribatlar nədir? Bilirsiniz, Şamov bəy, mən bayaqları dedim, bunlar bir qram ağlı olmayan siyasətçilərdir. Nə Putin, nə Lavrov, nə Şoygu, nə onun dini rəhbəri Kiril. Siz elə bilirsiniz ki, nə isə Allah şükür Paşazadə həll eləyir və yaxud da həmin Kiril və yaxud da ki, İlya həll eləyir. Mən sizə dedim ki, Rusiyaya hesabatı doldurmaq lazımdır ki, güya bu nəhəng dövlət hansısa bir fəaliyyətlə məşğuldur. Başa düşürsünüz? Yəni bu heç bir fəaliyyət deyil, sadəcə olaraq dini tərəfini də salırlar bu məsələyə, siyasi tərəfini də salırlar, hərbi tərəfini də salırlar ki, güya biz gecə-gündüz yatmırıq, bu işlə məşğuluq. Ha, gözünüzə girsin, gözünüzə girsin sizin bu fəaliyyətiniz. Bilirsiniz necədir? Məni ən çox yandıran bilirsiniz necədir? Kiril, yəni din xadimin də bu çirkin Putinin hoqqabazlığında iştirak eləməyidir. Mən çox istərdim ki, düzdür bizim dini rəhbərimiz Moskvada çox kəsərli belə deyə, bəyanatlar verdi. Allah şükür Paşazadə ki, münaqişə bitib. Bundan sonra yəni irəliyə baxmaq və digər məsələlərlə məşğul olmalıdır. Amma mən yenə də başa düşürəm ki, bu böyük bir siyasi oyunların tərkib hissəsidir. Putin istəsə bu məsələni 3 günə, 1 həftəyə həll eləyər. Kimdir Paşinyan? Paşinyanın qüvvəsi mi var? Paşinyanın gücü mü var? Bu sadəcə olaraq bilirsiniz, bu oyunlar oynayır. Bu oyunlarda bizim belə gül kimi övladlarımızın vaxtsız həyatını dəyişməsi ilə nəticələnir. Ona görə də Moskvada, Minskdə keçirilən, baxın, Lavrov ayaqüstü orada gətirir, Mirzayanla Ceyhun Bayramı bir araya gətirir, hesabata sabah yazacaqlar ki, Rusiyanın müdrük xarici siyasətini həyata keçirən erməni kələntəriyar bunları bir araya gətirdi, amma bunlar bir dil tapmadılar. Amma baxın, görün, bir müddət bundan əvvəl Tiflisdə necə rahat şəkildə Azərbaycan və ermənilər bir araya gəldilər gürcülərin vasitəçiliyi ilə və müəyyən müzakirələr apardı. Bunlar sadəcə olaraq, mən sizə yenə də deyirəm ki, lənətlənəcək siyasətçilər siyasətində necə Hitler indi lənətləyir bütün dünya, Putin lənətlənəcək. Paşinyan lənətlənəcək. Bunların ətrafında min hoqqalardan çıxan bəzi siyasətbazlar lənətlənəcəklər. Mən bunu çəkinmədən deyirəm. Üzeyir bəy, bu təxribatda İranın rolunu görürsünüzmü? Valla, mən sizə yenə deyim. Desəm ki, rolu yoxdur, yalan demiş olaram. Desəm ki, rolu var, biraz da yəni həqiqətdən uzaq olmuş olaram. Ona görə ki, bilirsiniz, İranın Ermənistana dəstək verməsi, elə onun bu faciələrin baş verməsinə sanki bir dəstəyi formasında mənim gözümdə var. Başa düşürsün. Amma birbaşa bütün bu məsələlərin kökündə rəsmi Moskva, rəsmi Tehran, rəsmi İrəvanın yəni hərəkətləridir. Başqa burada heç bir üçüncü və ya dördüncü tərəfi axtarmaq lazımdır. Hər dəfə mən sizin efirinizdə və yaxud da ki, digər efirlərdə çıxış eləyəndə belə sərt, açıq fikirlər səsləndirəndə bəzilərin xoşuna gəlmir. Özləri bilərlər. Özləri bilərlər. O müxtəlif, belə deyək, tülkü kimi adlar özlərinə seçib sosial şəbəkədə İranın, Rusiyanın o belə deyək, şavinist və
hiləgər maraqlarını xidmət edən o bədbəxt azərbaycanlılar ki var. Mən onlara deyirəm ki, özləri bir balaca ayılsınlar. Bir gün şapalaq onların da başına dəyəndə artıq gec olacaq. Ona görə də burada İranın rolu nə dərəcədə ola bilər? İran son vaxtlar, bəli, durmadan bəyanatlar səslənir. Bu bəyanatların heç bir əsası yoxdur. Bunu dəfələrlə ölkə rəhbərliyi də deyib, biz də deyirik, siz jurnalistlər də hər birimiz deyirik. Gəlsinlər, faktı qoysunlar. 21-ci əsrdir. Bu 70-ci illər deyil ki, indi mobil telefonla, onlayınla biz sizlə danışırıq. Bəli. Təsəvvür eləyin ki, əgər bircə faktları varsa, göstərsin, özür istəyirəm, bizə sübut eləsinlər ki, burada hansısa bir İsrail əsgəri var və ya İsrail qoşunu var. İsrail mütəxəssisləri 70-ci illərdə də SSR-də də olublar, Ermənistanda da var, necə deyərlər, Azərbaycanda da olublar, var və yəqin olacaqlar. Bu iki tərəfli dövlətlər arasında olan münasibətlərdir. Müxtəlif mütəxəssislər gəlirlər, müxtəlif işlərini görürlər, gedirlər. Necə olur, başa düşmürəm, bizə dini bir, dili bir olan daha çox, belə deyək, yaxın olan müsəlman İranı Ermənistanla qardaşlıq edir. Bunu necə anlamaq olar, bunu necə başa düşmək olar? Ona görə də burada İran faktorunu desəm ki, yox, yoxdur, biraz qeyri-səmmi olacaq, amma İran istənilən halda regionda var və baş vermiş hadisələrdir. Mən hesab edirəm ki, İranın da müəyyən rolu var, negativ rolu var. Dediniz, Xarici İşlər Nazirliyinin bəyanatı çox dişsizdir. Məni nədən çox çəkinib belə dişsiz bəyanat verirlər? Bilirsiniz, mən başa düşürəm, diplomatiya bir qədər, bilirsiniz, ütülənmiş, bir qədər belə ehtiyatlı yanaşmadır, davranmaqdır. Amma bu dərəcədə yox da. Sən bunu bilirsən ki, Rusiya sülhməramları əgər öz işi ilə məşğul olsaydı, orada bir nəfər silahlı erməni yaralısı da qalmazdı. Heç bu günləri o Göranboyda şəhid olan əskərimiz də olmazdı, onun valideynləri də gözü yaşlı qalmazdı. Amma bütün bunları gördüyümüz halda biz deyirik ki, güya erməni silahlı dəstələri Rusiya sülhməramlılarının fəaliyyətinə kölgə salır və yaxud da mani olur. Hədərdir, bunlar özləri bunun marağındadırlar. Hətta mən deyərdim ki, bu güllələri atanların içərisində Ruslar da var. Necə erməni traktoristi qətlə yetirdilər, bəli. 3 kilometr, 600 metr məsafədə Azərbaycan əskərini günahlandırdılar. 3 kilometr, 600 metr məsafədə snayper atəş açıb bu ekskavator üçün vurub. Amma aydın məsələ idi ki, özləri elədilər, sadəcə bunu Azərbaycanın üstünə yıxmaq üçün. Baxın, görün necə həyatsızcasına, vicdansızcasına, şərəfsizcasına o öz saytlarına, Rusiya Müdafiə Nazirliyinin saytında bu faktları necə təqdim edirlər. Bunlar hamısı bizi bu tarixdə qalır. Zaman tarix gələcək, tarixçilər qaldıracaqlar, bizə də qiymət verəcəklər Azərbaycan dövlətinə və Azərbaycan vətəndaşlarına. Həmin o ruslara da, ermənilərə də qiymət verəcəklər. Bunlar fikirləşirlər, mən bunu hər zaman demişəm, yorulmadan təkrar edirlər. Bunlar o bir quş var, Strauss quşu var. Başını ya quma, ya suya salar, bütün bədən çöldə qalır. Bunlar başlarını gizlədirlər, yox, bunları heç kəs görmür öz aləmlərində. Amma bunların bütün iğrənc, çirkin, xain əməlləri göz önündədir. Üzeyir Bey, Müdafiə Nazirliyi bəyanatında bir qəti fikir söyləyib ki, qanunsuz erməni silahlı dəstələrinin neytrallaşdırılması və bundan sonra da bunlara cavab vermək üçün qəti addımlar atılacaq. O deməkdir ki, elə onu sual vermək istəyirdim ki, bundan sonra antiterror əməliyyatları başlayacaq. Qaçılmaz olacaq, yəni antiterror əməliyyatları qaçılmazdır. Mən hətta hesab edirəm ki, bir qədər də gecikirik. Təsəvvür edin ki, bunu hər zaman demişəm, hörmətli tamaşaçıların hər birinin üzü üstlərə deyirəm, o tibdə belə bir anlayış var. Müəyyən xəstəliyin ilk həftələrində qarşısını almaq asandır. Nəinki o xəstəlik şiddətlənəndən sonra ona cərrahi müdaxilə lazımdır. İndi biz bilirsiniz necə, oturub gözləyirik ki, nə vaxt Rus ağlanacaq, ayılacaq, erməni başa salacaq ki, bala, ara, silahını təhvil ver, ged orada sakit yaşa. Elə bir şey olmayacaq. Çünki burada maraqları var. Burada bəzi maraqları var. Silah satmaq marağı var. Necə ki, indi Ermənistan möhkəm girişib ki, Paşinyan Putindən yenə silahlar qopartsın. O silahları nədən ötürür? Kənd təsərrüfatı işləri görmək üçün istəyir. O silahları Azərbaycana və yaxud da Türkiyəyə qarşı yönətmək üçün istəyir. Və bunu bilərəkdən və bilərsən ki, sən bu yaramaz ermənidir, bu faşist ideyalarını təbliğ eləyən Nijdenin heykəlini Ermənistanın o mərkəzində qoyan bir dövlətə necə silah satmaq olar? Bu faşizmdir. Bu faşizmi dəstəkləmək deməkdir. Bu separatizmi açıq şəkildə dəstəkləmək deməkdir. Bayaqlar siz bu məsələyə toxundunuz. Lavrov indi o dişlərin ağarda
Minsk'de gah Mirzayan'ın elini sıkır, gah Ceyhun Bayramov'un elini sıkır. Buna bir sual veren de yoktu ki, buna bir başa salan da yoktu ki. Ay Lavrov, sen ümumiyyətlə bu illər ərzində nə iş görmüşsən bölgə üçün? Bəlkə düz demirəm mi? Doğrudur, tamamilə doğrusunuz. Üzeyir bəy, proses belə davam edərsə, yəni əslində münaqişə belə davam edərsə, 10 noyabr bəyanatının sülh sazişinlə nəticələnməsi mümkündür mü? Sülh sazişi imzalanacaq. Mən bunu hər zaman demişəm. Ermənistanı məcbur edəcək. Ermənistanın havadarı Rusiyanı məcbur edəcək. İndi mən bu sözü deyirəm, bəziləri fikirləşir ki, bizi Rusiyanı necə məcbur edəcək? Bəli, məcbur edəcək. Çünki orada Rusiya prezidentinin imzası var. Rusiya prezidenti imzasına hörmətlə yanaşmayacaqsa, bu onun öz problemidir. Amma Azərbaycan, Türkiyə, yəni mən nəyə görə deyirəm? Azərbaycan, Türkiyə və Azərbaycana dəstək olan dövlətlər məcbur edəcəklər ki, bu ölkələr nəhayət ki, normal, sivil və belə deyə, ədalətli siyasət həyata keçirsin. Hərçənd ki, erməni hara, rus hara, ədalətli siyasət hara. Çünki dünyanın harasına baxırsan, baxın görün Suriyada hansı oqqalardan çıxır. Buradan Türkiyədən asılı olduğu halda Türkiyəyə, Türkiyə onlara müəyyən iqtisadi dəstəklər verdiyi halda Türkiyəyə də xəyanət edir. Baxın, bilirsiniz ki, ötən həftələrdə Türkiyə Müdafiə Naziri hörmətli Hulusi Akar da bunu qeyd elədi ki, Rusiya bəzi deməli razılaşmaları pozur. Bilirsiniz, bunlar çörəyi, o Azərbaycanlıların atalarının bir sözü var, deyir, çörəyi dizi üstü olan adamlardır. Sən nə qədər onlara yaxşılıq eləyirsən, bunlar bunu elə bil ki, sanki sən ona borclusan formasında başa düşür. Sən kimsən? Kimsən sən? Sən də mənim kimi bir insansın. O eseri vaxtındaydı, biz çıxarmışdıq, oturmuşduq başımıza ki, Moskvadan nümayəndə gələndə biz fikirləşirdik ki, əstağfurullah, az qala Allahın nümayəndəsi gəlir. İndi sən də mənlə bərabər hüquqlu bir insansın. Sənin yeri gələndə mənə daha çox ehtiyacın var. Çünki iş görməyi xoşlamırlar. Belə deyək, bir normal belə deyək, fəaliyyət göstərməyi xoşlamırlar. Ya Qafqazlılardır, ya Orta Asiyalılardır. Düzdür, onlara da zaman-zaman miqrasiya məsələlərini orta atırlar, ay sıxışdıracaq, belə kəsəcəyik, belə vuracaq. Neyəcəyirsiniz? Bir ara vəziyyəti gərginləşdirəndən sonra acından qırılırdılar. Nə normal onlara belə deyək, ərzaqları normal gəlmirdi. Çünki onu daşıyıb gətirib paylamaq lazımdır. Bəli. Bula həyatı boyu ancaq öyrəşiblər, nə? O putulkaya öyrəşiblər. Mən o bəyanatı da mən sizə tam səmimi deyirəm ki, bunlar nahara qədər nə yazdılar, ona hardasa inanmaq olar. Nahardan sonra yazdıqlarının 90%-ni sabah nahara qədər, növbəti günün naharına qədər unudurlar. Çünki o artıq baş error verir. Başa düşürsün. Mən bunu o dildə danışıram ki, bunlar heç olmasa özləri də anlasınlar ki, biz bunlara, bunların eyiblərini göstəririk. Bu nə sülh yaratma missiyası oldu? Mən sizə deyim ki, ən bərbad sülh yaratma missiyası oldu. O bəzən sosial şəbəkələrdə o boşboğazlar başlayırlar ki, ay, nə bilim, bizi Rusiya ilə vurmaq istəyirlər, qarşı-qarşıya qoymaq istəyirlər, bizi İranla qarşı-qarşıya. Biz nə Rusiya ilə, nə İranla, belə deyək, nə müharibə aparmaq fikrində olmamışıq və fikrində deyilik. Sadəcə olaraq bizim övladlarımız gedir. Fərqi nədir? Bu günləri Əfqan dünyasını dəyişib, o Goranbaylı balasıdır. Sabah Allah uzaq eləsin, o güllərin biri mənim də övladıma və yaxud da sizin də hər birimizi, bizim də övladına deyilir. Bu, bizim, bilirsiniz, 21-ci əsrdə bu məsələlərin çoxdan həll olunması vacib olan bir dövrdə burada hoqqabazlıqla məşğul. Bu hoqqabazlığa son qoymaq lazımdır. Bizi dünya da dəyişir, bunlar dəyişmək istəmir. Amma mən inanıram ki, ayın sonuna, indi bunu deyirəm, yenə başladı. Ayın sonuna Erdoğan-Biden görüşü olacaq, orada Qarabağ məsələsi müzakirə olunacaq. Çünki indiyə qədər doğrudan da Amerikada, yəni bu məsələni tam Rusiyanın, belə deyək də, yurisdiksiyasına vermişdi. Rusiyada istədiyi hoqqabazlığına məşğul olurdu. Amma mənə elə gəlir ki, artıq yavaş-yavaş yəni bu məsələlərdə də bir aydınlıq olacaq. Yəni bunun başqa yolu yoxdur, başqa variantı yoxdur. Üzeyir bəy, dünən sosial şəbəkədə gedən məlumatlara görə Xankəndi, Şuşa, Əsgəran istiqamətində döyüşlər gedir. Ancaq bu məlumatlar nə dərəcədə doğrudur deyə bilmərik. Sizin bu barədə bir məlumatınız var mı? Əgər Azərbaycan Müdafiə Nazirliyi bu haqda məlumat vermirsə, mənim nəyisə deməyim düzgün olmazdı. Amma bir bildiyim ondan ibarətdir ki, bizim əskərimizin də qisası alınıb, yəni şəhid olan əskərimizin qisası alınıb, lazım olan addımlar atılır, atılacaq yox, atılır
Ona göre de yani bazı meselelerde ben rahat. Ermeniler öz aralarında atıştılar, içtiler, vurdular, dağıttılar. Bir meselenin bir diğer tarafları da var. Ben hesap ediyorum ki yani akıllı izleyiciler başa düşürler ki yani biz askerlerimizi kimese kurban vermeye hiç vakit razılaşmamışız ve razılaşmayacağız. Bazı işler görülür ve hesap ediyorum ki daha da çok işler görülmeli. Ermenilerden iki nəfərin öldüğünü, altı nəfərin isə yaralandığını deyirdiler sosial şəbəkədə yayılan məlumatlara göre. Sizin bu arada bir səhih məlumatınız var mı? Onların itkisi nə qədər? Bu dəqiqəyə qədər bilirəm ki, aralarında xeyli sayda yaralılar var. Xeyli sayda yaralılar var. İndi onun neçəsi qalacaq, neçəsi öləcək bilmirəm. Əvvəla yenə deyirəm, lap gəbərsinlərdir. Başa düşürsünüz. Yəni mən bunu tam çılpaqlığı ilə deyirəm. Sənin Azərbaycan ərazisində nə işin var, yaramaz erməni? Rusun, belə deyək, aftafası olan erməni. Sənin Azərbaycan ərazisində nə işin var ki, sən başımı orada qoyursun? O qoysunlar, Çamo bəy. Mən yenə də deyirəm, onların, bilirsiniz necə, kül eləyib, heç külləri də hələ gəlməməli. Mən bunu, bilirsiniz necədir, biraz da belə sərt, amansız şəkildə deyirəm, bilirsiniz, adamın ürəyi ağrıyır. Biz buna başqa cürə nə qədər dözməliyik? Doğrudur. Nə qədər belə deyək də elə bəyanat verməklə və yaxud da ki münasibət bildirməklə belə iş görülmür. Konkret iş görülmür. Mən də hesab edirəm ki bu məsələ, əgər bu məsələ yaxın aylarda həllini tapmasa çox böyük faciələr olacaq. Yadınıza gəlirsə mən bir müddət bundan əvvəl dedim ki sentyabr, oktyabr aylarında gərginliklər olacaq, maraqlı hadisə. Maraqlı hadisələr, proseslər gedir. İndi kim görür, başa düşür nə işlər görülür. Kim görmür, bu onun öz problemidir. Amma yenə də deyirəm ki, bu məsələ ilə bağlı çox ciddi addımlar atılacaq və atılır. Yəni, atılır və atılacaq. Ona görə də mənim bir əminliyim var ki, yəni, kaş vaxtında atılaydı, kaş itkilərimiz olmayaydı, yaralılarımız olmayaydı. Amma azğınlaşan erməni Rus, o ÇTS bir yerdə də. Yəni onun kökünü kəsmək lazımdır, inşallah hesab edirəm ki, kəsiləcək. Bu təxribatla bağlı Zeyr bəy, Rusiya-Türkiyə monitoring mərkəzinə sorğu göndərir Müdafiə Nazirliyi. Bu mərkəzin bir təsir qüvvəsi var mı proseslərə? İndi bu prosedur qaydadır. Yəni prosedur qaydaya uyğun olaraq Azərbaycan Müdafiə Nazirliyi deyir ki, sorğu göndərilir. O sorğu bilirsiniz necədir, bilirsiniz nəyə oxşuyur. Mən hansısa bir idarəyə sorğu göndərirəm, oturub gözlərinə cavab gəlir. Sən burada bilirsiniz necədir, bunun mexanizmi dərhal tədbirlər, cavab tədbirləri görməkdir. Sən mənə ateş açırsan, mən sənə sorğu göndərirəm ki, Ağdama sorğu göndərirəm, icazə verirsiniz bir hərəkət edeyim. Gülünc də, mən başa düşürəm, yəni bu prosedur qaydadır. Amma prosedur qaydalara da əsasən, yəni bunun bir mexanizmi odur ki, biz tədbirlər görməliyik və tədbirlər görülür. Bu monitoring mərkəzi mən sizə tam səmimi demək istəyirəm ki, heç bir yəni, halda özünü doğrultmadı. Yəni bu illər ərzində, baxın görün artıq bir ilə bir ay qalıb da, neçə qısa bir müddətdən sonra artıq noyabr ayı gəlir. Bu bir il ərzində biz ümumiyyətlə bunların fəaliyyətini görmədik. Bunlar ancaq yedilər, içdilər, kağızları, tonlarla kağızlar doldurdular Moskvaya, Ankaraya, Bakıya, yəni hesabatlar göndərildi. Başqa heç bir iş, yəni ortalıqda heç bir şey yoxdur, indi özünüz də bilirsiniz. Yəni mən hələ monitoring mərkəzinin nəyəsə təsir edə biləcək bir fəaliyyətini görməmişim. Yəni bu fəaliyyətini yaxından izləyən bir adam kimi deyirəm ki, yalnız belə deyək də, hesabat xatirinə bunun kimə lazımdır belə bir qurum? Başa düşürəm, Putin kimi bir hoqqabaza lazımdır, Lavrova, Şayquya və digərlərinə lazımdır. Bunlar açığın deyim ki, Türkiyədə burada yəni biraz əli qolu bağlanmış bir vəziyyətdədir. Açığın deyim ki, indi bəzi işlər görülür, bəzi danışıqlar aparılır, bu fəaliyyətdə Türkiyənin rolunun artırılması üçün müəyyən diplomatik və digər işlər görülür. Amma hesab edirəm ki, bilirsiniz necədir, burada söz sahibi Türkiyə olmalıdır. Niyə Rus olmalıdır? Niyə Rusiya olmalıdır? Mən hesab edirəm ki, burada söz sahibi Türkiyə, Azərbaycan olmalıdır. Biz qalib gəlmişik. Biz, belə deyək də, söz sahibi. Biz niyə, belə deyək də, bəzi məsələləri Rusa verməliyik? Rus da, əlbəttə ki, özünün, belə deyək də, o çox üzrüsünə ifadəmə görə o əxlaqsızlığı olan Ermənistanı istifadə eləyəcək və Ermənistanın öz fəaliyyətini necə ki qurur. Gördüyümüz ondan ibarət idi. İki gündən bir Rusiyanın əyaləti kimi erməni rəsmiləri Moskvaya qaçırlar. Müdafiə naziri bir tərəfdən təlimat alır. Xarici işlər naziri bir tərəfdən təlimat alır. Almayan təlimat bir dənə bunların dərigeni idi. O da artıq belə deyir də, Kirilin getdi Kirilin yanına, nə bilim ki orada nə isə nə həll eləyir qarigen. O həmin o qariginin nümayəndələri idi də, yadınıza gəlir,
44 günlük savaşta uğursuzluk olanda hatta ellerine silah götürmüştüler. Yanınıza gelirdi hürmeti izleyiciler yaxşı hatırlayırlar. Biz bunları ona göstermeliyiz ki Qarigin sen buna ne deyirsin? Senin keşişin orada elinde avtomat Azerbaycan əskerlerine ateş açırdı. Bunlara aydınlık getirmek lazım. Bunlar bilsin ne fikirləşirlər. Bunlar fikirləşirlər ki eğer biz bu meselelere toxunmuruqsa biz sanki biz bundan razıyıq veya da barışıq. Elə şey yoxdur. Üzeyir Bey, şehidimizin qanı karşılığında ermənilere verilen itkini kifayet hesab edirsiniz. Daha ağır zərbələr vurmaq lazımdır mı? Daha ağır zərbələr vurulmalıdır və vurulacaq. Yəni, indi mən sizə bir şey deyim ki, biz her şeyi açıb ağartmırıq, demirik. Müəyyən işler görülür, müəyyən işler görüləcək. Orada Rusun da öz payı var, Rusun da öz cavabı var. Başka meseleler var. Yani ben bu meseleni çok da resmi şekilde böyle deyildi, beyan etmek istemiyorum ki sabah bunu bizim dilimizden veya kanaldan tutsunlar, desinler ki Azerbaycan jurnalistleri veya da ki Azerbaycan nümayəndələri deyirlər biz beləyirik. Lazım olan adımlar atılır. Ama ben hesab edirəm ki bunları bizim atalarını yandırmaq lazımdır. Bunların külün göyə soğurmaq lazımdır ki bunların ağılı başına gəlsin. Çünkü bunlar yavaş yavaş bilirsiniz o biz deyirik qudurublar. Bunlar yavaş yavaş çaşırlar. Rus bu böyle ilana zehir veren kertenkeledir. Bunlar Moskva'nın ne kadar bunlar ağız ağıza öpüştüyce, ağız ağıza böyle görüştüyce bunların iştahası artacak. Ama o hansısa bir revanşist hisler bunlar hamısı boş şeyler. Yani aynı bilim Ermeni böyle eləyəcək. Ermeni bir neçə ildən sonra Rusun böyle həyasızcasına, şərəfsizcasına desteği nəticəsində əlbəttə ki Şuşamıza da, o etraf rayonlarımıza da, şehirlerimize de problemler yarada bile. Ama bunun yaranmaması için biz indi vaxtında düzgün adımlar atmalıyız. O düzgün adım da odur ki, onları oradan tertemiz, süsürleşmek lazımdır. Delimitasiya ve demarkasiya işlerini sona çatdırmaq lazımdır. Bundan danışmaq lazımdır. Putin bundan danışsın, buna məcbur eləsin. Lavrov bundan danışsın, buna məcbur eləsin. Gedib, özür istəyirəm. Aydan ulduzdan danışmaq lazımdır. Mənə böyük materiyadan danışmaq lazımdır. Kifayət qədər hamımızın məlumatı var nə nədir. Bunlar indi bilirsiniz necədir? Bizim böyrümüzdə bu bombaları bastıra-bastıra yerməyə çalışırlar. O bombaları zərərsizləşdirmək lazımdır. Mən bomba deyəndə yəni o fikirlərimi izah eləmək istəyirəm ki, yəni bunlar çox xain niyyətlərlə. Çünki Rusun hərbi sənaye kompleksinə dəhşətli zərbə vurur. Mən məsələləri indi efirimizin vaxtı da yəni məhduddur deyə İsrailin gündəmə gəlməyi hələ sıradan adi bir məsələ deyil. İranın daş atıb başın tutması sıradan adi bir məsələ deyil. Burada narko baronlar zərbə alıblar, silah alverçiləri zərbə alıblar. Rus, İran, o cümlədən belə deyək də o çevrədə dolananlar zərbə alıblar. Ona göre bazar ölüb, başa düşürsünüz, neyse eləmək lazımdır ki, bazarı diriltmeye çalışırlar. Bunlar ölünü diriltmək istiyorlar. Hələ tarixdə belə bir şey sübut olunmuyor ki, ölünü diriltmək mümkün olsun. Ama bunlar buna cəhd edirlər. Bu dəfə cəhd edirlər, bunu bir orqanı dəyişsinlər, sabah cəhd edirlər bir başqa orqanı. Mən bunun obrazını, belə lori dildə deyirəm, ama bu mümkün deyil. Proseslər, bilirsiniz necədir? Proseslər artıq irəli gedir. Bilirsiniz, bu prosesi saxlamaq mümkün deyil. Bugünləri hətta mən bunu çılpaq şəkildə deyirəm. O yaramazlar ki, hansı ki məni təhqir edirlər ki, bu hökumətin adamıdır, bu hökumət adamının adı. Mən deyirəm ki, hətta Azərbaycan siyasi hərbi rəhbərliyini edəcəyi səhvləri Azərbaycan xalqı, yəni o, mən elə düşünmürəm. Amma edə biləcəyi səhvləri Azərbaycan xalqı bağışlamıyor. Çünki biz orada minlərlə şəhidlər vermişik, minlərlə ocaqlar sönüb. Həmin o Putinin, Paşinyanın, Şaygunun, Lavrovun, nə bilim, başqalarının oyunbazlığı, hoqqabazlığı uzbatında. Onlar bugün iki gündən bir tayqaya gedirlər, orada kef eləyirlər, cəmatın balaları burada şəhid olur. Bu Paşinyan, belə deyək də, hələ indiyə qədər də özünü bir siyasətçi kimi hiss eləmir. Çünki başını da itirib, hər yerini itirib, başını xüsusilə daha çox itirib. Yəni o düşünür ki, Moskva buna nəyisə bir dəstək olacaq. Bəzi proseslər gedir. Bir baxın, görün, fikir verin. Bir vacib məqama toxunun. Hörmətli Şamov Bey, hörmətli izləyicilər. Amerikanın Ermənistandakı səfiri bir qadın var idi. Ona xanım demirəm, qadın var idi. Hansı ki, yadınıza gəlir, iki gündən bir bəyanatlar verir. İndi tək darıxmasın deyə Fransada ora bir deməli, an
Leo səhv eləmirəmsə soyadın ola bilsin bir qədər yəni amma xanım göndərdi ora, qadın göndərdi. Bu qadın Ermənistana çatıb çatmamış artıq başladı ermənipərəst bəyanatlar verməyə. Bir sənəd hazırlayırıq, danışıqlar kimə lazımdır sənin o danışıq? Saxla özünü o danışıqları. O danışıqları biz 30 il ərzində gördük. 28 ilə yaxın biz gördük ki, siz hansı danışıqlar aparırsınız, hansı işlərlə məşğulsunuz. Ona görə də artıq o danışıqlardan danışıq adı gələndə artıq adam bezir. Yəni bu məsələnin bir yolu var. Yumruq, stolun üstünə vurmaq, hətta bunların başına vurmaq bir dəfəli bunların kökünü kəsir. Çox sağ olun, Zeyir Bey, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm və ümid edirəm ki, biz bir də belə pesimist tonlardan, pesimist məsələlərdən danışmalıyıq. Çünki doğrudan da Azərbaycan xalqının o 44 günlük qələbəsində əldə etdiyi əhval-ruhiyyəni görürəm ki, bunlar o belə yaramaz əməlləri ilə bir növ ikinci plana, arxa plana keçirməyə çalışılır. Amma biz nə şəhidlərimizi unutmayacağıq, Allah şəhidlərimizə rəhmət eləsin, nə də Azərbaycan xalqının o qeyrətli övladlarının o qeyrətlə ortaya qoyduğu nəticəni heç kimə bağışlamaq fikrində deyilik. Bir daha təşəkkür edirəm. Təşəkkür edirəm.